Çudapeçka müştərilərə şirinanlar bəxş etsə də işçilərinin yaddaşında acı xatirələr buraxıb. Onlar 8 aydır maaş almadıqlarını deyiblər. 30-a yaxın adam Çudapeçkanın baş ofisinin önünə toplaşaraq etiraz ediblər. Anar müəllim cibim çıxardır. Mənə deyir, mən sənə nə pul verim? Mən 60 min aparıb vergiyə vermişəm ki, məni bu günə qoyan vergi olub. O vergi onda işçisi 60 mini alıb ora qol çəkir, ağ kağıza. Bəs qara kağızın altında qalan bu qədər əhalidir. Bunu hara deyək, bunu hara yazaq onda? Bizə deyirlər ki, gəl qaz yeri çıxardı orada, bu yoxumdur. Neyini yəssən? Necə, sən evin var, maşının var, bağın var. Sat gətir cəmatın pulunu verdi. Mən bu dövlətdə yaşayıram yani. Bu dövlət nəyə lazımdır onda? Eğer mən səsimə səs verən yoxdursa, mən onda neyirəm mən bu dövlətdə? 10 ildir işləyirik biz bu Çudapeçkada. Yani bu gördüyünüz adamların hamısı. 10 ildir biz işləyirik. 3 gündür, 4 gündür özləri yiyib, piyib, mağazanı bağlayıb, işçilərin hamısını töküblər çölə. İşçi çölə töküləndə onun əmək haqqısı verilməlidir. İşdən çıxarılanda əmək haqqısı verilməlidir. Heç kimə əmək haqqı vermirlər, heç kimə baxmırlar. Hamını yığıblar. Bax, bura adama 20 manat, 10 manat dilənçi pulu verirlər. Özləri yiyib, 2017-ci ilə qədər 10 manat, 20 manat deyir, gəlin götürün. Bizi işdən çıxardıb qalmışıq çöldə. Etiraz edənlər deyir ki, onlar işlədikləri müddətdə hələ tam maaş almayıblar. Şirkətin müxtəlif filiallarında işləyənlər son ünvanları Çudapeçkanın sahildəki filialı bağlanandan sonra da işsiz qalırlar. İşdən çıxarılarkən onlara nə qədər maaş alacaqlarını bildirən vərəqə verilib. Günə 1500, 1700, 2000-ə yaxın alver olub mağazalarda. Bizdən o pulu gəlirlər, götürürlər, gedirlər başqa yerdə özlərinə şirkət açırlar, yer açırlar, nə bilim haranı götürürlər. Bizim pulumuzu da vermirlər. Çünki 4 ay yarım bir müdiriyyət aldı, qaçdı, amma yenə də eyni şirkətdir, Çudapeçka şirkətidir. Pulu bunlar verməlidir. Dedilər biz verəcəyik. Heç yerə getməyin, şikayət eləməyin. Məhkəməyə vermişik, ora vermişik, bura vermişik. 4 aydır da bunlar verilir. Gəlirsən, qapıdan da içəri qoymurlar. Çındırırsan qapının yalanan deyirlər yoxdur. Gətirirlər gələcək. Gətirirlər iclaslardır. 8 ay bir qəpik pul ala bilmirik. Hərəni bir pırıldaqla başlarından elirlər. Ya sabah gəl, ya bürsüyün gəl, ya yoxdur yerdən çağırdaq. Neyinək qızım, biz dərdimizi kimə de? Deyirlər, get kimə şikayət edirsiniz. Bizə heç kim bata bilməz. Aylə saxlayıram. Mən uşağım Gəncədə oxuyur. Tuzluda oxuyur. Yazı uşağa pul göndərməliyəm. Mən xəstə canımla işləyirəm, işləyənim yoxdur. Evimdə işləyən bir dənə mənəm. Bu günlər bana. Elə şey olardı. 8 aydır maaşlarını almayan işçilər yaxınlıqdakı 5-ci polis bölməsinə Çudapeçkanın rəhbərliyindən şikayət veriblər. Polis bölməsindən onlara məhkəmə müraciət etmələri tövsiyə olunub. Çudapeçka rəhbərliyi mətbuat açıqlamasında bildirib ki, şirkət böhran yaşayır. Onlar işçilərin gecikmiş maaşlarının yaxın günlərdə veriləcəyini vəd ediblər. Ancaq Çudapeçkanın keçmiş əməkdaşları mübarizəni dayandırmırlar. Onlar sabah Milli Məclisə üz tutacaqlar.